Salam dostlar, hər vaxtınız xeyir. Bugün sizlərə Qarabağ klubu barədə yeni bir xəbər çatdıracağam. Komandamızın 9 nömrəsi Musa Qurbanlı Avropada bombardilər siyasına başçılıq edir. Cari mövsüm Avropada ən çox gol vuran 21 yaşadakı futbolçuların adına aydınlıq gəlib. Bu araşdırmanı Eurofur nəşr edib. Komandamızın gənc ulduzu Musa Qurbanlı 14 gol vurub. Ona bu yarışda yalnız Fransanın Reims klubunun 21 yaşlı forvardı Folarin Bologun çata bilib. İngiltərəli futbolçu da bu mövsüm Musa ilə eyni sayda gol vuraraq ona şərik çıxıb. İkinci yerdə isə Benfica'nın hücumçusu qərarlaşıb. Gonçalo Ramos 12 golla yadda qalıb. Ronaldo'nun sevgilisi Georgina'nın Ronaldo haqqında dediyi fikirlər gündəm olub. Messi dünya çempionu olanda Ronaldo sözün əsl mənasında dəliyə dönmüşdü. O, Ronaldo'nun dünya çempionatının final mərhələsi keçirilən gecə səhərədək yatmadığını qeyd edib. Ronaldo həmin vaxt səhərədək yatmadı. PlayStation'da Portugaliya ilə Argentinaya qarşı oynadı və hər oyunda 5-6 gol vurdu. Son xəbərlər haqqında məlumat almaq istəyirsinizsə dostlar, videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.